Kürdəmir sakinini elektrik cəryanı vurub. Hadisə rayonun Qarabucaq kəndində qeydə alınıb. Belə ki, Qarabucaq kənd sakini 29 yaşlı İmran Qafarov kənd ərazisindən keçən su kanalında elektrik cəryanı ilə balıq ovlayarkən onu tok vurub. İmran Qafarov hadisə yerindəcə dünyasını dəyişib. Meydi müayinə etmək üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertizası və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə aparıblar. Faktla bağlı araşdırma aparılır. Mirqəmər Mənsimova, Rəşid Rəsul, Aysiman Səlimov, Səs TV Kürdəmir. Bağla, əmr sənə gəl. Baba!